Türkiyənin WorldOf və Azərbaycanın MyBroker şirkətləri arasında Azərbaycanda elektron ticarətin inkişafına dair memorandum imzalandı. Tədbir ölkəmizdə keçirilən World Commerce Eurasia 2019 forumu çərçivəsində həyata keçirilib. Hər iki ölkə arasında ticarət dövriyyəsinin artması eyni zamanda elektron ticarət idxal və ixrac imkanlarının genişləndirilməsi üçün zəmin formalaşdırır. İqtisadçı ekspert Vüqar Bayramov hesab edir ki, buna yaxın gələcəyin layihəsi də demək mümkündür. BMT-nin xəttirən həmin mexanizm həm də Türkiyə daxil olmaqlı bir sıra digər ölkələrdə baxılması və uyğun elementlərin istifadə edilməsi nəzərdə tutulur ki, bu da təbii ki, yalnız Türkiyədən elektron xidmətlərin idxal edir. Eyni zamanda Azərbaycan tətbiq edilən o cümlədən xüsusən də elektron ticarətin dəstəklənməsi ilə bağlı ideyaların bir yol olaraq reallaşması baxımından vacibdir. Ekspertin fikrincə, bu məsələdə hər iki ölkənin bir-birindən öyrənəcəyi məqamlar var. Elektron ticarət dövriyyəsinin inkişaf etdirilməsi və elektron ticarət sahəsində əməkdaşlığın gücləndirilməsi ilə bağlı təcrübə mübadiləsi praktik olaraq proqnozlaşdırmağa əsas verir ki, növbəti dövrlərdə Azərbaycan və Türkiyə yalnız ənənəvi məhsullar deyil, həm də elektron xidmətlər və elektron məhsullar üzrə əməkdaşlıq edə biləcək. Onu da deyək ki, elektron ticarətin inkişafına dair sənədi MyBroker şirkətinin təsisçisi Rəşad Əliyev və WorldOf şirkətinin nümayəndəsi Ömər Nard imzalayıblar. Afət Əlipaşayeva, Firdovsi Mərdanov, Baku TV.